Fransanın Lyon şəhərində atçılığın konkur növü üzrə beynəlxalq Grand Prix turniri keçirilib. Yarışda dünyanın ən güclü 50 idmançısı birinciliyi uğrunda mübarizə aparıb. Turnirdə Azərbaycanı Uor-Rior ləqəbli atlat Cəmal Rəhimov təmsil edib. İdmançımız təsnifat mərhələsində uğurla çıxış edərək finala yüksəlib. Həlledici mərhələdə Cəmal Rəhimov maniyələri uğurla dəf etsə də limiti 2 saniyə keçib. Nəticədə o 15-ci olub. Cəmal Rəhimov gərgin rəqabətdə bir neçə titullu idmançını geridə qoyub. Bunların sırasında dünyanın birinci reytingli çaparı Ben Maher, Olimpiya çempionu Ger Schloder və Avropa çempionu Roz Bosti də var. Elgün Vidadoğlu, Səs TV.